Naxçıvan Muxtar Respublikası 100 adlı virtual kitab sərgisi və məlumat bulletinində Muxtar Respublikanın 100 illiyinin qeyd edilməsinə dair ölkə başçısının sərəncamının tam mətni, Naxçıvan diyarının qədim tarixi, zəngin mədəniyyəti, şəhər və rayonları haqqında məlumatlar öz əksini tapıb. Materiallarda həmçinin uzun illər erməni qəsbkarlığının torpaq iddiaları, Naxçıvanın Azərbaycanın müstəqilliyi uğrunda atdığı cəsarətli addımlarla milli dövlətçiliyin bərpası, qorunub saxlanılması və möhkəmləndirilməsi naminə nümayiş etdirdiyi fədakarlıqlar, tarixi əhəmiyyətli Qars və Moskva müqavilələri haqqında informasiya da verilib. Virtual sərgidə Ulu Öndər Heydər Əliyevin Naxçıvan diyarının muxtariyyəti ilə bağlı dediyi sözlər. Eləcə də üç rəngli bayrağının dövlət rəmzi olaraq qəbul edilməsini əks etdirən tarixi görüntülər təqdim olunur. Sərgidə Heydər Əliyev və Naxçıvan tarixi məsələləri, Azərbaycan Xalq Cümhuriyyəti və Naxçıvan, Naxçıvanın təbii sərvətləri, Naxçıvan ədəbi mühiti Şərq-Qərb kontekstində və bu kimi 20-dən çox kitabın bibliografik təsviri və annotasiyası verilib. Eyni zamanda Naxçıvan Muxtar Respublikası 100 adlı elektron məlumat bazası da hazırlanıb. Müxtəlif bölmələrdən ibarət olan elektron bazada Muxtar Respublika haqqında müvəssəl məlumatlar öz əksini tapıb. Müsəlim Əhməd Zahidə, Sevgi Əli Zahidə, Mədəniyyət Xəbərləri.